Verilənlər bazası cədvəlinə əsasən bu sorğuya uyğun yazıların sayını müəyyən edin. Əvvəlcə notu saxlayacağam və informatikası 90-dan böyük olan yazıları seçirəm. İnformatikası 90-dan böyük olan 1, 3, 5, 6 və 7-dir. Araya or yazacağam. Fizikası 90-dan böyük olanları seçirəm. 2, 3 və 7-dir. Bunların oru, bunun nəticəsini yazıram, olacaq 1, 2, 3, 5, 6 və 7. Nəticənin ardından yazıram and və kimyası 92-dən böyük olanları seçəcəm. Kimyası 92-dən böyük olanlar 1, 2, 3 və bir də 7-dir. İndi arasında and olduğuna görə bunların hər ikisində eyni anda ödənilən yazıları seçməliyəm. Bu 1-dir, 2-dir, 3-dür və 7-dir. Amma unutmuruq ki, qabağında bir dənə də not var. Not bunu əksinə çevirəcək. Yəni 1, 2, 3, 7-dən başqa digərlərini götürməliyəm. Bu bizə verəcək 4, 5 və 6. 1, 2, 3-ü götürmədim, 4, 5, 6 və 7-ni götürmədim. Deməli, bu sorğuya uyğun gələn yazılar 4, 5, 6-dır və onların sayını istəyirsə də doğru cavab olacaq 3.